Cənab Nazir, ilk öncə bilirik ki, artıq 10 ildir ki, Xəzər media ailəsi fəaliyyət göstərir. Və əlbəttə, televiziya tarixində də hər bir kanalın özünün yeri olduğu kimi, Xəzərin də özünün bir yeri var. Və bu baxımdan, əlbəttə, dövlət qurumlarını, xüsusilə bizim gənclərimizin naziri, bizi gənc televiziyanı öz dilləri ilə sizincə təbrik edər. İlk öncə sözsüz ki, bütün gözəl sizin kolleksiyonu mən ürəkdən salamlayıram və onlara mən gələcəkdə də böyük müvəffəqiyyətlər arzulayıram, təbrik edirəm. Baxmayaraq ki, 10 il, belə deyək ki, bir balaca uşağın bir yaşıdır intihası, bir 10 il ərzində kanal çox gözəl və çox şərəfli bir yol keçibdir. Və sizə gedirəmək istəyirəm ki, son illər biz böyük bir dönüş görürük kanalın işində. Biz daimə sırf əməkdaşlıq eləyirdik, amma son illər həm də Azərbaycanda böyük tədbirlər həyata keçirilir və bu əməkdaşlıq yeni bir səviyyəyə çıxıb və mən ilk öncə kanalların əməkdaşlarını gözəl və çox böyük peşəkarlıqla qeyd eləmək istəyib, təbrik eləmək istəyərdim ki, məhz o peşəkarlıq imkan yaradır ki, həmin anda çox çevik, gözləmədən ki, bu tədbir qutarsın, həmin anda deyək ki, səhər verilişlərində, canlı yayımda siz bütün bu böyük işləri işıqlandırırsınız və buna görə öz böyük minnətdarımı bildirmək istəyərdim. Bütün sizin əməkdaşlarınızı uğurlar arzulayıram kanala və çox istəyərdim ki, bu kanal tək Azərbaycanda yox, bütün dünyaya yayılsın və onlar daha çox Azərbaycanı tanısınlar və sizin də orada əməkiniz böyük olsun. Çox sağ olun. Təşəkkür edirik.